Albaniyanın paytaxtı Tiranada taekvando üzrə klublararası Avropa çempionatı keçirilib. Yarışda Azərbaycanın Altman klubunun taekvandoçusu Fəxri Kürsiyə yüksəlib. 46 kg çəki dərəcəsində mübarizə aparan Səlimə Quliyeva Avropa çempionatını gümüş medalla başa vurub. Taekvando millimizin üzvü Yunanistan, Böyük Britaniya, Almaniyadan olan rəqiblərinə qalib gəlsə də, finalda Türkiyəli idmançıya məğlub olaraq gümüş medal əldə edib. G1 kateqoriyalı yarış idi. Yəni olimpiyada qabağı böyük xal verən bir turnir idi. Çətin turnir idi. Biz hardasa bundan əvvəl milli komandada yanvar ayından bəri məşq edirəm, amma son bir ayda öz komandamda məşq edirəm və nəticəsini gördük. Əslində qızıl medal da ola bilərdi. Son saniyə səhvi ilə gümüş medala layiq görürdüm. Bu yarış ənənəvi yarışdır. Hər il keçirilir. Və Avropanın ən güclü klubları bura qatılır. Hətta G1 kateqoriyası olduğundan bu dəfə biz Yaponiya komandasını belə gördük orada. Çox gərgin şəraitdə keçirdi yarış və Səlmənin baxmayaraq ki 17 yaşı var, artıq böyüklər kateqoriyasında çıxış edir. Bu onun sayca 5-ci yarışı idi və böyüklər kateqoriyasında qazandığı ilk medaldır. Qeyd edək ki, taekvandoçularımız qarşıdakı yarışların hazırlığına start verəcək.